Fevralın 26-sı Bakı Ağır Cinayətlər Məhkəməsində Xural TV-nin rəhbəri Əvəz Zeynallı və Səda TV-nin rəhbəri Elnur Şükürovun sonuncu məhkəmə prosesi keçirilib. Hakim Əli Məmmədovun sədrliyi ilə keçirilən iclasda Əvəz Zeynallıya son söz verildi. Zeynallı məhkəmədən ədalətli qərar çıxarmaqlarını istəyərək bəraətini tələb edib. Daha sonra hakimlər müşavirəyə gedib. Müşavirədən sonra məhkəmənin qərarı ilə Əvəz Zeynallı 9 il, Elnur Şükürov isə 4 il müddətinə azadlıqdan məhrum edilib. 27 milyon alanları həbs eləmirlər. Həbs eləmirlər. Azərbaycan xalqı rüşvət götürənləri həbs eləmirlər. Rüşvət götürməyənləri, ictimai xadimləri, o Azərbaycanın gözünü açan, xalqının gözünü açan adamları, ziyalıları həbs eləyirlər. Ki heç kəs onların bir necə deyərlər, o vurduqları, yıxdıqları, dağıtdıqlarına heç birini insanların gözünü açıb deməsinlər ki, bunlar yeyinti eləyirlər, bunlar dağıdırlar. Bunlar Azərbaycan qanunlarına, qanunvericiliyinə tüpürürlər. Yəni onların qarşısını almaq üçün Azərbaycan bu cür igid mərd oğullarını içəridə ittiham edirlər, ağıllarına gələn o necə deyirlər, iş kəsirlər. Bu nə biabırçılıqdır? Bu ortada sübut yox. Bir dənə danabaş çaqqalın bir sözünə görə üzr istəyirəm ifadəmə görə. O qədər əsəbiyəm ki, ola bilər ki, nəsə səhv ifadə işlədəm, üzr hesab edin. Deməli heç bir sübut olmaya. Heç bir bir iki dəqiqənin içində hökm oxuyurlar Əvəz Zeynallı kimi adama. Allah böyükdür. Allah o yalandan bu bizə yaraşmır bu söyüş qarğış. Yalandan istintaq aparanların da, yalandan istintaqı burada gəlib dövlət müdafiə edənlərin də, yalandan əvəzə hökm oxuyanların da Allah evini dağıtsın. Allah balalarından göstərsin onlara.